Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtıdır. Sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz Qarabağın enerji ehtiyatını müzakirə edəcəyik. Qonağım isə Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Teymur Abdullayevdir. Teymur hanım, hər vaxtınız xeyir olsun. Xoş gördük. İlk olaraq istərdim bizə Qarabağın enerji ehtiyatı ilə bağlı məlumatları təqdim eləyəsiniz. Mən xüsusi olaraq qeyd etmək istəyirəm ki, Qarabağ enerji baxımından çox zəngin bir ərazidir. Yəni ən azı ona görə ki, Qarabağda sulu çaylar həddindən artıq çoxdur. Yəni Azərbaycanın ən sulu ərazilərindəndir Qarabağ ərazisi, xüsusilə Laçının Kəlbəcər zonası və o ərazilərdə kifayət qədər kiçik su elektrik stansiyaları yaradılması üçün və mövcudların bərpa olunması üçün şərait var. Eyni zamanda Qarabağda bugün Cənab Prezident də çıxışında qeyd etdiyi kimi Laçın və Kəlbəcər ərazisində külək belə deyək, enerji stansiyalarının yaradılması üçün mümkün şərait var. Cəbrayıl Füzuli zonasında isə külək ehtiyatlarının səmərəli istifadəsi üçün şərait böyükdür. Orada qeyd etdiyim kimi deyək, Bərküşad çayıdır, Həkəri çayıdır, Tutku çayıdır, Tərtər çayıdır. Yəni bu çaylar daim bol sulu çaylardır. Və bol sulu çaylarda da elektrik enerjisinin istehsalı üçün tam mümkün şərait var. Ümumilikdə Cənab Prezidentin elə azad olunan ərazilərə səfər çərçivəsində də xüsusən də Laçın rayonunun Güləbirt kəndində Güləbirt su elektrik stansiyasının açılışını etdi. İstərdim bu ilk belə bir stansiyanın biz açılışını edirdik azad olunan ərazilərdə. Bu stansiyanın fəaliyyəti ilə bağlı bizə məlumatları da təqdim eləyəsiniz. Bəli, mən onu da qeyd edim ki, bugün Cənab Prezident o məsələyə də toxundu ki, Kəlbəcər rayonunun ərazisində 12, Laçın rayonun ərazisində 5 ədəd su elektrik stansiyaları olub ki, və həmin o su elektrik stansiyalarından biri Güləbirt olmaqla erməni qəsbkarları orada ərazini tərk edərkən həmin elektrik stansiyalarını yaratmaz hala gətiriblər. Yəni partladıblar, dağıdıblar, yandırıblar. Siz təsəvvürünə elə elektrik stansiyaları var ki, onu yandırmaqla da kifayətlənməyib, sonra partladıblar. Yəni, yerdən bir elədikləri elektrik stansiyaları var. O cümlədən Güləbirt elektrik stansiyasında da onlar avadanlıqları, aqregatları, transformatorları, generatorları, ümumiyyətlə təsirlənmə sistemlərini, panelləri idarə etmə sistemlərini hamısını yaratmaq vəziyyətə gətirmişlər. Eyni zamanda bildiyiniz kimi Laçın rayonunun cənub istiqamətində yerləşən Güləbirt kəndi şiddətli döyüşlərin getdiyi bir ərazidir. Təbii. Və həmin ərazidə artilleriyadan və digər silahlardan açılan atəşlər nəticəsində stansiyaya çox böyük ziyan dəymişdir. Həmin stansiyanın o avadanlıqlarla yanaşı, açıq paylayıcı qurğularla, deyək ki, o maşınlarla, aqregatlarla yanaşı, o qəlpələrin dəyməsi, yanması və s. Orada o suyun gəldiyi 7 kilometrlik bir boru var, o boru dağılmışdı. O borunun yəni tam təmir edildi, bərpa edildi. Eyni zamanda stansiyada yenidən qurma, təmir və bərpa işləri aparıldı. Yəni bütün arsenal, yəni o yaxınlıqdakı arsenal ola cəlb olundu. Növbəli iş prinsipi əsasında o işlər aparıldı və Güləbirt su elektrik stansiyası ən qısa vaxtda istismara verildi və bu gün də bildiyiniz kimi artıq təqdim olundu. Açılış həyata keçirildi və Güləbirt elektrik stansiyası, su elektrik stansiyası o həmin ərazidəki Laçın rayonunun cənub istiqaməti, o cümlədən Qubadlı rayonunun bir hissəsini elektrik enerjisində təhsis edəcək və ən əsası Güləbirt elektrik su elektrik stansiyası hansı ki yaxın perspektivdə tikilməsi nəzərdə tutulur. Qubadlıdakı 110-35-10 kilovoltluq yarım stansiyaya qoşulacaq və eyni zamanda ümumiyyətlə Qarabağdakı həm yarım stansiyalar, həm stansiyalar hamısı Azərbaycanın ümumi enerji sisteminə inteqrasiya edilməklə yanaşı Qarabağda ümumi dairəvi elektrik təchizat sistemi yaradılacaq. Ümumiyyətlə Güləbirdin tikintisi də çox qısa zaman ərzində həyata keçirilib. Səhv etmirəmsə ay yarım. Bəli, orada tam o işlər aparıldı. Orada deyək ki, tikinti işləri olaraq, yəni yenidən qurma təmin və bərpa işlərindən yanaşı, dediyim kimi yeni boru xətti çəkildi, körpü salındı, aşırım açıldı və orada o işlər hamısı, mən sizə deyim ki, adam, yəni mən özüm şəxsən Güləbirtdə olanda, adam orada, belə deyək, bir növ undursan ki,
insan Qarabağdadır. Yəni nə mənada? Çünki o qədər orada insanlar işləyir, o qədər texnika işləyirdi ki orada. Və bütün ən əsas məsələ də oradadır ki, orada işləyən insanlar həvəsdən o işi görürdülər. Yəni hansına yaxınlaşırdın, necə ki əskər döyüşəndə həvəsdən döyüşürdü biz də orduda. Yəni işləyən insanlar da indi yəni bütün vətəndaşlarımız söhbət elektrik enerji sahəsindən getmir. Ümumiyyətlə bütün Azərbaycan vətəndaşımız orada işləyəndə həvəslə işləyirdilər. Artıq 30 ilin bir həsrəti var da içimizdə. Bəli, 30 ilin həsrəti var. Siz təsəvvür edin ki, mən ora gedib gələndən sonra, yəni hansısa bir reportajdan sonra insanlar görüb o qədər adamlar zəhv vurur, müxtəlif insanlar ki, nə iş olur olsun mən gedim orada işləyim, qalım, plan, yəni çətinliklərə baxmayaraq. Siz təsəvvür edin ki, orada özünüz bilirsiniz ki, infrastruktur yoxdur, şərait yoxdur. Amma biz bununla yanaşı orada o vəziyyət o işlər görüldü və orada o mən sizə bir məsələni də xüsusi qeyd etmək istəyirəm ki, Güləbüt elektrik stansiyası üçün xüsusi personal hazırlandı. Yəni işi həyata keçirmək üçün onlar üçün orada yataqxana, deyək ki, yeməkxana, ofis binası, yəni bütün şərait yaradılıb ki, yəni ki, o insanlar orada fəaliyyətlərini göstərə bilsinlər. Çünki su elektrik stansiyasıdır. Orada daim işçilər olmalıdır, işçilər gündəlik o belə deyək ki, o yaşayış tərzlərini həyata keçirməlidirlər. Ümumilikdə maraqlı məqamlara toxundunuz və xüsusilə də həmin işçilərin ümumilikdə tək Azərenerjinin deyil, digər işçilərin də böyük bir həvəslə həmin ərazilərdə iş prosesinin həvəsli olmaları, daim orada işləmələrini vurguladınız. Biz özümüz də azad olunan ərazilərə səfərlər eləyəndə, reportajlar hazırlayanda, elə bu yaxınlarda Laçın şəhərinə ezam olunmuşduq və oradan reportaj hazırlayanda yol boyu elə Güləbirtdən keçəndə ümumilikdə azad olunan ərazilərin relyefi bizə enerji baxımından burada kifayət qədər əlverişli şəraitin olduğunu bir daha sübut eləyir. Laçınla bərabər bizim digər ərazilərimizdə yəqin ki bu istiqamətdə işlər həyata keçiriləcək, bu mütləqdir. Amma istərdim Qarabağın incisi olan Şuşada hansı işlərin həyata keçiriləyi ilə bağlı bizə məlumatlar verəsiz. Bəli, Şuşada bildiyiniz kimi artıq hər yerdə bu məlumatlar gedib, bir cənab prezidentimiz də bu arədə məlumat verdi. Şuşa şəhərində bildiyiniz kimi 110 kilovoltluq 75 kilometr məsafədə yeni iki dövrəli Şuşa 1 və Şuşa 2 xətti çəkilir. Aha. Və məhz bununla paralel olaraq Füzulidəki Şükürbəyli yarımstansiyası tam yenidən qurularaq genişləndirilir. Hansı ki Şuşaya oradan xətt gedəcək. Və həmin Şükürbəyli yarımstansiyasına İmişlidən 51 kilometr məsafədə xətt gətirilir. Onu genişləndirilir və dediyim kimi yenidən qurulur. Və Şuşa xətti artıq tamamlanmaqdadır. Şuşa 1 və Şuşa 2 xətti mən sizə deyim ki, çox ağır, çox çətin relyefdədir. Yəni orada Topxana məşəsini keçməklə, kadrlardan da görürsünüz. Bəli, kadrlardan göründüyü kimi daşaltıdan keçməklə, yəni ən çətin yerlərdən o soyuqda, qarda, yağışda, yəni orada insanlar siz təsəvvür edin ki, barmaqları dona-dona, əziyyətdən o işləri, amma dediyim kimi həvəslə həyata keçirirlər və bununla yanaşı, Şuşa xətti ilə yanaşı Şuşada yeni 110 kilovoltluq yarımstansiya tikilir və bu yarımstansiyanın, siz elə kadrada görürsünüz, yarımstansiyaya Şuşa xətti gəlir. Bax, bu Şuşa yarımstansiyasıdır, artıq gördüyünüz kimi orada işlər gedir və Şuşanın tam bax bu dağın aşağısında yerləşir həmin yarımstansiya. Və o yarımstansiyada artıq işlərin böyük hissəsi görülübdür. Yəni yaxın müddətdə, mən deyim ki, mart ayında yarımstansiyada işlərin başa çatdırılması həyata keçiriləcək və Şuşadan əlavə digər istiqamətlərdə də bizim işlərimiz davam edir. Ümumilikdə azad olunan ərazilərimizin relyefini mən az öncə vurguladım. Bizdə relyef o qədər möhtəşəmdir ki, burada istər su elektrik stansiyası, istər külək enerjisindən istifadə, istər digər günəş panellərindən istifadə mütləq şəkildə istifadə oluna bilər. Və relyeflə bağlı siz vurguladınız, mən istərdim operatorumuz həmin kadrlarda göstərsin, hansı çətin şəraitdə işlərin həyata keçirildiyi, qarlı havada, eyni zamanda soyuqda, yəni bu işlər həyata keçirilib. İşlər mart ayının yekunlaşdırılması nəzərdə tutulur dediniz Şuşada. Amma növbəti hədəflərimiz nədir? Növbəti hədəflərə çatmaq üçün hansı işlər görməliyik? Mən sizə deyim, məsəl üçün elə bu məsələ ilə bağlı elə sizin efirdən deyim bunu. Bax, bu kadradan özünüz görürsünüz. Kəlbəcər rayonudur. Kəlbəcər rayonun ərazisidir. Hansı ki, o əraziyə belə deyək, mal materialının çatdırılmasında çox böyük çətinliklər hava şəraitinə. Bəli, hava şəraitinə əlaqədar. İkinci bir tərəfdən ora 70 kilometr məsafədə xətt çəkiləcək.
70 kilometr. Bəli, o 70 kilometr çəkilən xəz Murova aşacaq və xüsusi də qeyd edim ki, o aşan xəttin gətirilməsi, o Murovdan o xəttin gətirilməsi çox çətin bir prosesdir. Və Kəlbəcərdə 110-35-10 kilovoltluq yeni yarım stansiya tikilir. Və yəni Kəlbəcər iqlim baxımından, relief baxımından bilirsiniz ki, orada ən belə deyək, çətin bir ərazilərdir. Və qeyd etdiyim kimi Şuşada bu işlər aparılır və görülən işlərin nəticəsi olaraq məsələn kadrada gördüyünüz su qovşandakı su qovşan 1 və su qovşan 2 kiçik su elektrik stansiyalarında da yenidən qurma, təmir və bərpa işləri aparılır. O işlərin də yaxın vaxtlarda başa çatdırılmasının şahidi olacaq inşallah. Və o istiqamətdə görülən işlərin nəticəsində 7,8 megavat gücündə su qovşan 1 və su qovşan 2 kiçik su elektrik stansiyalarda istismara veriləcək və digər istiqamətlərdə də o deyək ki, hansı ki elektrik stansiyaları, yarım stansiyalar var, o istiqamətlərdə işlər aparılacaq. O cümlədən bildiyiniz kimi artıq müqavilələr də bağlanıb 4 rayonda Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan rayonlarında yeni 110 kilovoltluq yarım stansiyalar tikiləcək. Artıq Füzuli'də qeyd etdiyim kimi bu işlərə başlanılıb. Ümumilikdə tikilən bu seslər yalnız həmin rayonları elektrik enerjisindən, yəni dayanıqlı elektrik enerjisindən təmin edəcək, yoxsa digər rayonlara da yəni onun gücündən istifadə edib elektrik ötürə bilərik? Yəni o imkanlar var bizdə? Bəli. Yoxsa sırf həmin ərazilərin belə deyək də coğrafi mövqeyi nəzərə alınıb, orada həmin seslər inşa olunur? Mən sizə bir məsələni deyim, məsələn, bax Şuşa xəttini deyirik biz. Aha. Və Şuşa xəttinin çəkilməsi və Şuşa yarım stansiyasının qurulması. Burada əsas məqsəd Şuşa elektrik enerjisinin verilməsi ilə yanaşı Şuşanın Azərbaycanın ümumi enerji sisteminə qoşulmasıdır və eyni zamanda digər rayonların ümumi enerji sisteminə qoşulması o deməkdir ki, deyək ki, istehsal olunan elektrik enerjisi ümumi enerji sisteme ötürülür. Və orada təbii ki, ilk növbədə yaxın ərazilərə verilmək məsələsi var burada. Amma ümumi enerji sistemi ötürülməsi məsələsi də ondan ibarətdir ki, burada məsələn lazım olandan, lazım olduğu qədər deyək ki, bu əraziyə verildi. Ancaq ondan artıq olan enerji də ümumi enerji sistemi ötürüləcək. Yəni burada dairəvi təchizat sxeminin yaradılması bəs məhz bundan ötəridir ki, istehsal olunan elektrik enerjisindən faydalı istifadə. Temur müəllim, işlərin sürətlə getdiyinin artıq Güləbirt SES-in istifadəyə verilməsindən hiss edirik, görürük. Təbii, eyni zamanda Şuşada işlərin başlanması, martda onun yekunlaşması. İlin sonuna qədər yəqin ki, azad olunan ərazilərin təxmini neçə faizi enerji ilə tam təmin olunacaq? Yəni, oradakı işlərin belə deyək, neçə faizi yekunlaşdırmağı Azərenerji qarşısına məqsəd qoyub? Mən sizə deyim ki, bu Qarabağ enerji layihəsi iki mərhələdən ibarətdir. Yəni orada birinci mərhələ ondan ibarətdir ki, orada deyək ki, yarım stansiyaların belə deyək, qurulması, enerjinin ötürülməsi. İkinci mərhələ məhz o deyək ki, o ərazilərdə generasiya güclərinin əlaxsus da alternativ enerji mənbələrinin yaradılması, bərpası, təmiri. Və xüsusi onu qeyd etmək istəyirəm altına xətt çəkərək ki, Cənab Prezidentimiz Qarabağı yaşıl enerji zonası elan edib. Və Cənab Prezidentimiz özü də çıxışında bildirdi ki, Qarabağda elektrik enerjisinin təchizat məhz alternativ enerji mənbələrinin hesabına olacaq. Deyək ki, su elektrik stansiyalarının, günəş elektrik stansiyalarının və külək elektrik stansiyalarının hesabına. Sadəcə olaraq, indi deyək ki, o elektrik stansiyalarını qrup yaratmaq və yaxud da ki, yarım stansiyaları qurmaq da məsələ bitmir. Təbii ki, orada yaşayış olmalıdır, orada elektrik enerjisinin verilməsi üçün belə deyək ki, zəmin olmalıdır. Və onlar hamısı nizamlanan, tənzimlənə gedəcək və təbii ki, nə qədər işlər qurulacaqsa, ilk növbədə bizim əsas məqsədimiz ondan ibarətdir ki, bir ərazidə işlərə başlayanda, infrastruktur layihələrə başlayanda onun elektrik enerjisindən problemi olmasın. Yəni, bilirsiniz ki, sadə bir dildə deyim, adi bir iş görüləndə bir drel də elektrik enerjisindən işləyir. Və ona görə də elektrik enerjisindən təchizat mütləq şəkildə yerinə yetiriləcək və ilin axırına da nəzərdə tutduğumuz işlərin hamısı yekunlaşacaq. Azad olunan ərazilərdə görülən işlərlə bağlı müxtəlif məqamlara toxundunuz, qarşıda duran məsələləri də vurğuladınız. Ölkə ərazisində işlər nə yerdədir? Ölkə ərazisində bütün istiqamətlərdə qarşıya qoyulan işlər həyata keçirilir. Bilirsiniz ki,
hazırda Qobu elektrik stansiyası və Qobu yarım stansiyası ikincisi inşası davam etdirilir. Yəni ilin axırına qədər onun başa çatdırılması məsələsi o çox böyük layihədir. Yəni 385 megavat gücündə Qobu elektrik stansiyasının tikilməsi təbii ki həm Bakının elektrik təchizatında, həm də ölkənin ümumiyyətlə elektrik təchizatında çox böyük rolu var. Yəni nə mənada? Çünki deyək ki Bakının Mingəçevirdən və digər elektrik stansiyalarının asıllığının aradan qaldırılması, Bakıda 330 kilovoltluq dairəvi elektrik təchizatının yaradılması məsələsində eyni zamanda bilirsiniz ki, indi artıq Qarabağda təbii ki, işğaldan azad olunandan sonra tələbat artır, o cümlədən ölkədə tələbat günü-gündən artır. Onların qarşılanması istiqamətində Qobu layihəsi çox böyük layihədir. Bundan başqa Sumqayıt elektrik stansiyası orada yenidən qurma işləri aparılır, orada başa çatmaq üzrədir. Orada bildiyiniz kimi STK da tikilib, yeni su nasos stansiyası tikilib, Cənub elektrik stansiyasında, Mingəçevir su elektrik stansiyasında, Şəmkirdə çox böyük layihə həyata keçirilir. Şəmkir elektrik stansiyasında sutullayıcı qurğunun yenidən qurulması və eyni zamanda stansiyanın təmir istiqamətində və bir çox istiqamətlərdə işlər davam edir. O cümlədən yarım stansiyaların tikintisi, bildiyiniz kimi bu yaxınlarda Xırdalan yarım stansiyasının açılışı oldu və digər istiqamətlərdə də həm yarım stansiyaların, həm stansiyaların, həm ötürmə xəttlərinin istiqamətində çox böyük işlər həyata keçirilir. Bildiyiniz kimi SCADA dispeçer sisteminin bu yaxınlarda birinci mərhələsini başa çatdı və ikinci mərhələ yay aylarında başa çatacaq. Tezliyin tənzimlənməsi, əks qaza avtomatikasının yenidən qurulması və digər istiqamətlərdə də çox böyük layihələr həyata keçirilir. Əsas odur ki, işlər ölkə üzrə dayanmayıb. Həm azad olunan ərazilərdə işlər davam edir, həm də Respublikanın digər bölgələrində. Teymur müəllim, mən sizə təşəkkürümü bildirirəm və hörmətli tamaşaçılar, qeyd edeyim ki, Real İntervyuda biz Qarabağın enerji ehtiyatını müzakirə edirik. Qonağım isə Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin katibi Teymur Abdullayev idi. Bizdən hələlik bu qədər, sizə Real izləməyə davam edin.